Bismillahirrahmanirrahim. Assalamu alaykum, hürmetli televizyon görüşler. İstiklal günlüğü haberlerimizi görüşenlerine kızgın karşılamız. Ben Abdullah Yılgın. Programımızda vatanımız Şarkı Türkistan ve dünyadaki gün tertipte bulunan haberlerine huzurunla olsun. Şıkırışımız, kıynamsı dıktanlar ekranımız olsun. Savende bir gün içinde 3 mescit çıkıldı. Xitay bir gün içinde Şarkı Türkistan'ın Savend nahisinde 3 mescitini çıkıp taşıldı. Zimistan Torunun 18 fevral belgen haberde bildirilmişçe, Xitay tecavüzcileri bir gün içinde Şarkı Türkistan'ın Savend nahisi Jingguhe Yeza Liaoshugu kentindeki 3 mescidini çekip etken. Savend nahisi Şarkı Türkistan'ın garbi şimal tarafına yerleşken bulup, Uygur, Tungan, Kazak Katarlık Müslüman milletler nahiye nüfusunun tem birini teşkil kılıdı. İsmini aşkarlaşan halimigan bir şahit muhbirinin ziyaretini kubul kılıp, Liaoshugu kentinin Müslümanlar topluşup oltıraklaşkan bir kent ikenlikini, kentte 3 mescit barlıkını. Xitay tecavüzcilerinin 2018 2. ayda mescidinin barlık imam hatiplerini sebepsiz tutkun kılganlıkını, malum imamın oğlu dadamını nemişki tutkun kıldanlar digerliki üçün tutup getkenlikini. 4. ayının 7. günü keçide kentin yani 20 netçi Müslümanın bıraklı tutkun kılganlıkını, Xitay dairelerinin sürüştü kılıp 43 kişinin mescid selişki yardım kılganlıkı sebeplik tutkun kılganlıkını. Erleri tutulgan ayal ve ballarını kentki yığıp, her günü ögünüşki seliş bilen birge, ularga kim ailistikilerinin tutkun kılınganlık haberini başkalarına aşkarılıp koysa, terbiyeleşke evetildi deyip tehdit salgallıkını aşkarılgan. Haberdiyene Xitay dairelerinin ötken yılı 4. ayının 10. günü Liaoshugu kentindeki 3 mescidini bir gün içinde çekip tüzlep, bir tal kesek parçasını mı koymağallıkı. Keyinki heptisi Cahızı kentindeki kölümü 3 mu kilidigan bir mescidini çakallıkı. Fakat Savend nahisi Enjihay yesidiki bir mescidini mescid imamının Komünist Parti'ye mail ikenliki sebebidin mu aytavur çakmay kuyup koyganlıkı. Bırak mezkur mescidinin işikini kuluplap, işik üstüge Komünistik Parti'yeni suyuş digen söz yazılgan kızıl çırak esip koyganlıkı bildirilgen. Bir yerlik kişi muhbirga Xitay dairelerinin mezkur mescidinin işige nöbetçilik üstüle uğrullaştırıp, bir kalteklik hadimini 24 saat küzdüşkü koyganlıkını, hatta mescidinin korşavı temiği tikellik sim ornatkallıkını, etraptaki Müslümanlarının mescidki kirişki cüret kılalmağallıkını aşkarlıgan. Kur'an köydürüş 15 gün devam kıldı. Zimistan Torunun 18 fevral bergen haberde bildirilmişçe, Xitay tecavüzcileri Savende Uda 15 gün Kur'an ve dini kitaplarını köydürgen. Haberde Xitay tecavüzcilerinin ötken yılı 2. ayda Savend nahisi Jingguhe Yeza Liaoshugu kentindeki mescitlerini çekip, Müslümanlarını sebepsiz tutkun kılış bilen toktap kalmağallıkı. Bir günü kent komitetindeki Xitay'nın korcak emeldarları bayrak çıkırış murasımıda kent ahalisine öylerde yuşurup koygan barlık Kur'an-ı Kerim ve dini kitaplarını kent komitetindeki çukum tapşırışı gerekliki. Tapşırmağallar baykalsa terbiyeleşke evetildiğallıkı hakkıda uxturuş kılgallıkı. Birkaç gün ötkendeyken Yezidiki emeldarlar öymü öy aralap, halkını dini kitaplarını tapşırışka mecburluğallıkı. Köpünce Müslümanlarının lagırgı kamilişten korkup, Kur'an-ı Kerim ve dini kitaplarını tapşırgallıkı bildirilgen. İsmini aşkarlaşını halimigan bir şahit muhbirinin ziyaretini kubul kılıp, kent komitesindeki Xitay korçak emeldarları yığıvelingan barlık Kur'an-ı Kerim ve dini kitaplarını köydürgenlikini, bir günde 5 tağardın köydürüp, o da 15 gün devamlaştırgallıkını aşkarlıgan. İkinişlik bolğını ötken yıldın hazırgıça kentteki birer kişi mu bu tragediyeni aşkarlaşka cüret kılılmağan. Alanya'da Şarkı Türkistan meselesi gün tertipki keltirildi. 16 fevral Türkiye'nin Alanya vilayetinde Türk Maarif Komitesi tarafından yürükümüz kanğı toldu, kutulsun Şarkı Türkistan mavzuluk yığın uyuşturuldu. Yığın Alanya Ticaret Birleşmesi yığın zalde ötküzülgen bulup, yığınğa Ankara Hacı Bayram Veli Üniversitesi okutukçilerden Profesör Doktor Abdurrahman Celil Karluk, Profesör Doktor Varis Çakan söz kılıkçı süpüteder. Xitay ceza lagırdı nahak yetip çıkan Kazakistanlık Ömer Bekali Efendim, Xitay'nın cinayetiki güvahlık belgücü süpüteder katlaştı. Her iki profesörlerimiz Xitay tecavüzcilerinin vatanımız Şarkı Türkistan'da elip beribatkan kattık bastırış ve kırgıncılık siyasetinin mahiyeti, tarihi arka görünüşü hakkında tepsili malumat verdi. Ömer Bekali Efendim olsa Xitay'nın ceza lagırda özünün ve tutkullarının kandak ikinişlik kıyın kıstaklarına uçurganlıkını misallar arkalık tepsili çüşendirdi.
ve Xitay davran qılıbatqan atalmış kəsbi tərbiyələş mərkəzləri səbsətisinin bütünlə yalğan işkənlikini bildirdi. Yeni nəsil hərəkəti rəisi Malaysiya ziyarətini başladı. 17 fevral Şərq Türkistan Yeni nəsil hərəkəti rəisi Doktor Abdusalam Təklimakan Malaysiya təşkilatlarının təklifi bilən Malaysiyaya qarab yolğa çıxdı. Malaysiya yaşları bilən bevasitə uçuruşub, Şərq Türkistanın hazırkı vəziyyət əhvalını tunuşturuş arqalıq Malaysiya yaşlarının diqqətini Şərq Türkistan məsələsinə tartış, həm də Şərq Türkistan məsələsində özara həmkarlıqını gücləndirmək üçün Şərq Türkistan Yeni nəsil hərəkəti rəisi Doktor Abdusalam Malaysiyaya qarab yolğa çıxdı. Şərq Türkistan məsələsi Türkiyədə güclü gün tərtibə gəlməkdə. Türkiyə hökumətinin Xitayının Şərq Türkistandakı siyasi bastırışlarını numussuzluq deyə sübətləşigə ağışıb, Türkiyədə fəaliyyət qılıb atqan Uyğur təşkilat və cəmiyyətləri, bulubmu bir qism fidailər Xitayının Şərq Türkistandakı cinayi qılmışlarını küçəb təşviq qılışqa başıldı. 16 fevral düşdün burun Əli Əkbər Damullam yetəkçilikindəki bir qism fidailər Türkiyənin Osmaniyə şəhərində Osmaniyə Universiteti oquğuçularına Şərq Türkistanın hazırkı vəziyyətini tanıştırdı. Çünkin insan və mədəniyyət hərəkəti cəmiyyəti orqanlaşdırğan yığılışda Xitayının Şərq Türkistanda yürgüzüb atqan irqi qırğınçılığı və Şərq Türkistanın qısqıcı tarixini tanıştırdı. 18 fevral Türkiyənin Mersin şəhərində orqanlaşdırılğan bir yığılışda Əli Əkbər Damullam Şərq Türkistan İslam Cumhuriyyətinin quruluş tarixini və Xitayının Şərq Türkistanda yürgüzüb atqan kişilik hüquq dəfsəndəciliklərini tanıştırdı. 16 fevral yana pidailərimizdən Əkbərcan Zeytinburnu Əminə İnanc Camisi aldıda rəsim körgəzməsi açdı və mənmu uyğur dəb yazılğan taxtayını götürüb Şərq Türkistanın vəziyyətini tanıştırdı. Əkbərcanı Saadet Partiyasının Zeytinburnu şöbə rəisi ziyarət qıldı. 16 fevral yana İstanbul Zeytinburnu'daki Anatolia Uttur Mektebi'de okuguçular öz ara təşkillenip, Şərq Türkistan meselesine iki çıkış haqqıda yığın uyuşturgan bulup, mektep okuguçisi Zubeyir okuguçularga Xitay tecavüzçilerinin Uyghur Türklerge elip berbatkan kırgınçılıkı ve onlarga iki çıkışının yolları haqqıda söz kıldı. 17 fevral İstanbul'un Aksaray'da Ayyultuz ve Şebnem isimlik iki kızımız, Bizmi Uyğur, Xitay Şərq Türkistandan çıxıb kəsdün deyən şüarlar yazılğan taxtayını götürüb, Xitayğa qarşı jim olturuş nümayişi qıldı. 17 fevral Şərq Türkistan Maarif və Həmkarlıq Cəmiyyətindən Abdurrahman Yasavi Əsən Yurtda Şərq Türkistanın hazırkı vəziyyət əhvalını tanıştırdı. 17 fevral yana Şərq Türkistan Yeni Nəsil Hərəkəti Muavin Rəisi Tahir Kökbayraq Anatolia Yaşlar Hərəkəti İstanbul şöbəsində Şərq Türkistanın hazırkı vəziyyət əhvalını tanıştırdı. Şərq Türkistan Ölümalar Birliki rəisi Fransiya ziyarətini başladı. Şərq Türkistan Ölümalar Birliki rəisi Doktor Ataullah Şahyar Fransiyanın cənubunda fəaliyyət qılıb atqan Amaneti təşkilatı bilən Milli Görüş təşkilatı tərəfindən 2019-cu ilin 2-ci ayının 17-ci günü Milli Görüş mərkəzində keçirilən yığınğa qatnaşış üçün 2019-cu ilin 2-ci ayının 15-ci günü Fransiyaya yetib bardı. Doktor Ataullah Şahyar şu günü keçdə Fransiyadakı Milli Görüş mərkəzini ziyarət qıldı. Ziyarət jarayonunda Fransiyanın Milli Görüş Təşkilatının rəisi və Milli Görüş Təşkilat əzaları bilən Şərq Türkistan davasını canlandırış, Şərq Türkistan Ölümalar Birliki bilən Milli Görüş Təşkilatının münasibətini küçəyitiş haqqıda müzakirə elib bardı. 16 fevral keçdə Fransiyanın cənubidəki mərkəzi məscidlərindən biri bolğan Əs-Sünnə məscidində Xitayının Şərq Türkistanda elib berivatqan cinayətləri, Şərq Türkistan xalqını səbəbsiz lağırlarga tutqun qılış, İslami kimliki və milli kimlikidən vaz keçişkə məcburlaş əhvallarını tunuşturdu. Doktor Ataullah Şahyar tünügün yana Fransiyadakı bir qancı məscidinin imamları, cəmiyyət rəisləri və dəvətçi ustazlarının iştirak qılışıdakı bir yığınğa qatnaşıb, Şərq Türkistan məsələsini anladı. Yığın iştirakçıları Şərq Türkistan davasına qulidin kilişçi igi çıxdığanlıqlarını alahidi təkidləşdi. Riyad bilen İslamabad 20 milyard dollar kıymetine ege selinme kilişimi imzaladı. Saudi Arabistan bilen Pakistan nefit, kimya, enerji ve kançılık degendek sahaları boyunca 20 milyard dollarlık selinme kilişimi imzaladı. Türkiye Avaz Radyosu haberde bildirilişçe Pakistan'da 2 günlük devlet işleri ziyaretinde bulunan Saudi Arabistan taht varisi şahzadesi Muhammed bin Salman bilen Pakistan Başministeri İmran Khan'ın iştirak kılışı bilen kilişim imzalaş mürasimi ötküzüldü. Şahzade Muhammed bin Salman paytaxt İslamabad'daki mürasimde söz kılıp, taxt varisi bolğan 2017 yılından bu yankı tüncü resmi devlet işleri ziyaretini Pakistan'a karatkallıkını eskertip,
bu yerga selindigan Saudi Arabistan selinmalarining har ikki davlat uchun muhim ekanligini qayd qildi. Ikki davlatning sayohatchilik sohasiga mablag' selish to'g'risida mo kelishimlarni tuzdiganligini bildirgan shahzoda Muhammad bin Salman 2030 yildan keyin sayohatchi sonini o'zaro 50 millionga yetkazishni xohlaydiganliklarini aytdi. İmran Xan bo'lsa sayohatchilik va neft ximiya sohasida texnik kuchlik hamkorlik o'rnatishga tayyor ekanliklarini eskartib, Pokistonlik hojilarning Saudi Arabiston safarlari va viza rasmiyatlarining qulaylashtirilishini Saudi Arabiston turmalaridagi 3000 dan ortiq Pokiston fuqarosining qo'yib berilishini talab qildi. Ikki rahbarning so'zlaridan keyin o'tkazilgan marosimda neft ximiya, konchilik, chakkilash, energiya ishlab chiqarish qayta hosil bo'ladigan energiya qurilishlari, munozamat sohasi, yoshlar va tantarbiya sohalari bo'yicha 20 milliard dollarlik kelishim imzolandi. Hurmatli televizor ko'ruvchilar, shuna qilib bugungi xabarimiz mushada oxirlashdi. Atki xabarimizni ko'rishguncha sizlarni janobi Allohga topshiramiz. Shuna qilib program oxirida ekran orqasidagi barcha xizmatdoshlarimga ko'pdan-ko'p rahmat aytaman. Assalomu alaykum va rahmatulloh.